ดวังนะก่อยเชียงชีนายพี่นานะคุณป้าโอ้มาใจป่อยจ้าคุณแก่แต่โตพังนะฟังดีกีเดวังนะก่อยเชียงชีนายพี่นานะÖzün kimi bu galıdı kız adamları Üstüne bir yaraşıktı yaşıl dağları Bizimle bir başlamıştır gedef dağları Yurdum yuvam mehşerim sen Azerbaycanım Anam doğma vatanim sen Azerbaycanım Yurdum yuvam mehşerim sen Azerbaycanım Anam doğma, vətənim sən Azərbaycanım Ey bilir ki, tükənməyən sərvətim vardır Sinən üstü ah, pambıqı get harda vardır Qulqların görməzərdə qatar qatardır Yurdum yuvam, məşgərim sən Azərbaycanım Anam doğma, vətənim sən Azərbaycanım Yurdum yuvam, əskərim sən Azərbaycanım Anam doğma, vətənim sən Azərbaycanım İndi səş aldıqlar tapmaca deyəcək, yerdəki qonaqlar onu tapmaca Qonaqlara həm şagirdlər, həm müəllimlər, həm valideynlər davet edir Kim tapa bilsə, deyə bilər Başlayaq Dağdan gəlir daş kimi qıvrılmış ilan kimi Qabağımda durmayan, qabağımda durmayan Qudurmuş aslan gəlir Bir quşum var alaca, uçar qonar alaca Ağacda bir ev tikər, nə qapı qoyar nə bata Dağdan gəlir tozu kimi, dərman tozu kimi. Ağ otun alasına, kim düşdü talasına. Elə də quş olar, böyə deyə verməz balasına. Dağlar gəlir çam kimi, qolları buzaq kimi, əli su içməyə böyün oğlaq kimi. Ağ pandırım atıldı, içindən satıldı. Dağdan gəlir dağ kimi, qolları budaq kimi, oturur həsir kimi, duranda yesir kimi. Açması? Qal. Aşıq yerdən yuxarı.